Azərbaycanda ildənlə vətəndaşların banklara kredit borcları artır. Təkcə bu ilin 9 ayında kredit borcu 1 milyard manat artıb. Mərkəzi Bankın məlumatından aydın olur ki, 2022-ci ildə vətəndaşların banklara kredit borcu 5,7 milyard olubsa, 2023-cü ilin sentyabrın sonuna bu göstərici 1 milyard manat artaraq 6,7 milyarda çatıb. Bunun da 220 milyon manatı problemli kreditdir. Yəni, vətəndaşlar bu kreditləri qaytara bilmirlər. Sahibkarlara verilən kreditlərin həcmi də 9 ayda 10,78 milyarddan 12 milyarda çatıb. İqtisadçı Allahverdi Aydın deyir ki, Azərbaycanda kredit faizləri o qədər yüksəkdir ki, vətəndaş götürdüyü krediti geri qaytarmaqda çətinliklə özləşir. Elə sadə vətəndaşların da ən böyük giləyi kredit faizlərindəndir. Azadlıq Radiosunun Bakı küçələrində söhbətləşdiyi sakinlərdən biri Qumru Quliyeva deyir ki, elə bu yaxınlarda bir neçə dəfə bankdan kredit götürüb. Faizlər o qədər yüksəkdir ki, 1-2 illik götürür ki, tez ödəsin, faiz də artmasın. Evə görə götürmüşəm, remonta görə götürmüşəm. Sonra elə vaxt olub ki, nəsə üçün xeyir işi olubdu, ona görə götürmüşəm. Bir ildə 2 dəfə, 3 dəfə götürmüşəm. Məsəl üçün 7000 götürmüşəm, mən ona ödəmişəm onun 2 illiyini 8900 belə. Kredit faizləri ilə bağlı məsələ uzun illərdir ki, əsas müzakirə mövzularından biridir. Bəs Azərbaycanda kredit faizləri niyə yüksəkdir? Mərkəzi Bankdan 2021-ci ildə Turan İnformasiya Agentliyinə verilən məlumatda deyilir ki, kredit faizlərinə kredit riskləri, iqtisadiyyatın durumu, depozitlərin faiz dərəcələri təsir göstərir. Mərkəzi Bankın açıqlamasında o da qeyd olunurdu ki, kommersiya banklarının fəaliyyətini qanun çərçivəsində müstəqil təşkil etmək, faiz dərəcələrini formalaşdırmaq hüquqları var. İqtisadçı Allahverdi Aydın da razılaşır ki, hər bir özəl bankın öz faiz dərəcəsini formalaşdırmaq hüququ var, amma o düşünür ki, bu məsələ köçündə inhisar dayanır. Onun fikrincə bu sahədə rəqabət artsa, kommersiya bankları da daha çox müştəri cəlb etməkdən ötürü daha aşağı faizlər təklif edər. O bank sektoru Azərbaycanda, əslində digər sektorlarda da belədir. İndi söhbət əgər bank sektorundansa, bank sektorunun formalaşması, fəaliyyəti bu istiqamətdə qurub. Tamamilə siyasi qərarlar, siyasi belə deyək, arxasında duran bankların siyasi kimliyinə görə qərar verir vətəndaşlar. Bu da bank sektorunda müəyyən problemlər yaradır ki, bu problemlər də böyük ehtimalla arta-arta gedəcək. Çünki artıq banklar azalmağa başlayırsa, artıq alternativ belə deyək ki, vətəndaşların seçim imkanı olmayacaq. Mərkəzi Bankın məlumatına görə Azərbaycanda orta kredit faizi hardasa 16%-dir. Amma müstəqil ekspertlər bu açıqlama ilə razılaşmırlar. Deyirlər ki, əslində faizlər daha yuxarıdır. Sadəcə, müəyyən bir qrupa aşağı faizlərlə verilən kreditlər istehlak krediti kimi rəsmiləşdirilir. Bu da nəticədə yekun statistikaya təsir edir.